özlər hələ indi batdırıram. Məhsullarla başlamağa tələsik gəlirəm. Məsləhət vermişəm. Tə, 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 nə gözəl məhsullar var. Dilbi göstərəcəm. Bir də bu bəylər üçün sabunu sifarişdir. Hər zaman məndən sifariş edən xanım sifarişidir. Bucaq edəcəyəm bəylər üçün. Hipeldə istifadə edəndən sonra bəyləriniz vas keçməyəcəyi məhsullardır. Men seriyasından möhtəşəm magnetista əteri bunu Aydan özü üçün sifariş edib. Bunların hamısı Aydanın sifarişləridir. Mənim qızım Aydanın magnetista möhtəşəm bir əterdir. Nədir? Yəni, Əyelənmətirlərin içində ən yaxşı əterlərin sırasındadır. Bir dəfə mən bunu vurmuşdum. Yəni nə qədər xanımlar soruşdu ki, bu qoxu nədir? Çox gözəl budur. Bu isə Novich Naviet bilirsiz, mənim sevimli qulluq dəstlərindən biridir. Qızlarım da mən də istifadə edirəm, onlar da istifadə edir. Və günüz kremidir. 30% tərkibində SPF vardır. Yəni inanılmaz öncədən qırış oldu, olmadı, dəridə problem oldu, olmadı, istifadə etmək lazımdır istifadə etmək lazımdır mütləq gələcəyə yatırım kimi. Yəni əgər ki, siz özünüzdə 40 yaşda, 40 yaşlarında, 50 yaşlarında, 60 yaşlarında dərinizi daim tonusda görmək istəyirsinizsə, mütləq Novage Plus seriyalarından istifadə edin. Dərinizə uyğun məsləhət edirsiniz, mən sizə məsləhət edirəm. Hər zaman öncənizə düşünərək düzgün məhsullar istifadə edin. Və görəcəksiniz səf tərkibi düzgün olmayan məhsullar o qırışa qarşı, nə bilim, dəridəcə problemlərə qarşı olan, əgər ki, onun tərkibi səsi zəncindir isə, heç bir zaman sizin dərinizə istədiyiniz nəticəni verməyəcək. Ona görə də təbii tərkibi təbii, natural olan məhsullardan istifadə edin, gələcəyə belə deyək, dərinizə yatırım kimi edin. Sonra endirədə yəni, siz alacaqsınız. Mənim də bilirsiniz ki, mənim qızlarım 20-li yaşlardadır və heç bir problemləri dərilərində yoxdur amma yenidə zəngin kremlərdən nəmləndirmə mütləq olmalıdır. İstifadə edirlər ki, yəni görürlər mamalarındakı o nəticəni və onlar da bundan istifadə edəcək, gələcəyə zamansız qırıqlar, zamansız dəri, ə, ton bərabərsizliyi, zamansız problemlər olmasın. Və heç bir zaman o bəzi, yəni mən hər kəsə demirəm, vicdansız kosmetoloqlar, hansılar ki, insanlara nəvəziyyətə bəylər, puldan yana yalanlar deyirlər, onlara heç bir zaman bu məhsulları heç tövsiyə etməs. Çünki bilirlər ki, siz onlara elmi yəni, möhtəz qalmayacaqsınız bunları istifadə etsəniz. Nə, o mətbuatda hər kəsin seçimidir də yəni. Hər kəs öz seçimini edir. Bu isə Aydanımın ən sevimli şampunlarından biridir. Şampunun bazası və bu seriyanı, e, beautyca seriyanı, yəni tam təbii baxın, tam təbii, natural elementlər olan da vegan, yəni vegan lisenziyası alıbdır. Hər zaman şirkət vegan, o deməkdir ki, yəni vegan assosiasiyasının e, lisenziyasını alıbdır. Yəni tərkibində heç bir kimya kimyəsalı, heyvansal qatqı naturaldır, təbiiyə, bütün şampuanlarımız naturaldır. Amma bu işarə onu göstərir ki, ə, yəni tamamilə bitkidən ibarətdir. Ə, tamamilə bu elementlərdən ə, ibarətdir və tərkibində heç bir ə, qatqı yoxdur. Yəni nə incə heyvansal qatqı, ümumi qatqı yoxdur. Və ona görə də ə, baş dərisində, saçda, üz dərisində kimi, dəyən, orada sərt məhsullar istifadə edəndə, ə, ona da sərt məhsullar istifadə edəndə ə, baş dərisində problemlər yaranır və baş dərisi yaxşı ə, qidalanmırsa, vitamin olmursa, olan saçada olmuş olur. Ona görə də ordakı kökü dəyənə yaxşı bəqitmək, sağaltma, zəngin etmək lazımdır ki, saçlarımız da zəngin olsun. Yəni ən bahalışan bunlarımızdan biridir. Hələ hazırdır endirim. Özünlə qızlar özünüz öz özünüzə dəyər verin. Yəni tərkibi zənginləşdirən məhsullara pul tökün, belə deyim. Yəni bilincə sizin pulunuz boşa getmir. Yəni, əmin olun ki, pulunuz boşa getmir. Amma o zaylı məhsullar, qatqılı məhsullar ə yəni, tərbibi bilməyən məhsul şey, hardan gəlir məsullar. Onlar sizə ziyan verir, həm sizə ziyan verən bulundurlar. Ziyan verir. Daha doğrusu, həm dibinizə ziyan verir. Buna görə mən heç bir zaman ə, ucuz, keyfiyyətsiz məsul almaram, heç bir zaman. Bu mənə özümə qarşı hörmətsizliyimdir. Ona görə də Arifley mənim həyatımdır, ömür boyu da məndə gedəcək. Məktəbəm. Bunu elə bunu unutmuşdum, bilirsiz də mənim sevimli üz yuma yağlarımdan, üz yuma hidratli yağlarımdan biridir. Bunsuz qala bilmərəm. Və baxın, bu dəfə də ə, qablaşması biraz fərqlidir. Fiquru tam görkəmi fərqlidir, amma təki albetdə eynidir. Baxın görürsüz, yağ, yağ kimidir, amma su ilə təməs olanda südə dönür. Mən üzümə bundan hər səhər massaj edirəm, quru dəriyə tətbiq edirəm, massaj edirəm. Ondan sonra su ilə yuyanda ə, südə dönür və çox dərin, çox dərin təmizləmə bəxş edir dəriyə ə sonra getib tonik ilə siləndə və yağ təsirli su ilə siləndə pambıq disk olduğuğu kimi ağabaq qalır. Bu onu göstərir ki, doğrudan da dərini çox dərinlən təmizliyir, poralardan belə düzdür, məndə pora yoxdur, amma yəni poralardan belə, yəni çox dərinlən çirki çıxartır. Hətta masaj edəndə lap gözəl olur. Zərinli ə hal-hazırda istifadə etdiyimdən çox az qalıbdı. Və mən bunu endirimlə görəndə çox ağıram, yəni o qaldı, qalmadı. Endirimdə görəndə mənə alıram, qoyuram evə. Şəkərciyə mənimdə aksiyalarım olur, özümə istifadə edirəm. Və düzdür bunu artıq qiymətini götürmədim. Amma ki endirim yaxşı endirimdə idi deyə bu dəfə bunu aldım və yeni qablaşmadan.